Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Xalq artisti Natiq Şirinovun qızı Sevilin Türkiyədə oğlan toyu baş tutub. Global Net Bakusa istinadla xəbər verir ki, onların şad günü Tekirdağ rayonunun Elazığ bölgəsində keçirilib. Toyda Natiq Şirinovun həyat yoldaşı, oğlu və oğlunun arvadı Fatimə iştirak ediblər. Onlar məclisdən lentə alınan videoları sosial şəbəkə hesablarında yayımlayıblar. Xatırladaq ki, Sevil Semih adlı Türkiyə vətəndaşı ilə ailə qurub. Onların bir neçə gün əvvəl paytaxtda təmtəraqlı toy məclisi baş tutub.